metro qatarları gətirdi, çıxardı bəzi insanları, bax bura. Onlardan biri ilə biz danışacaq. Bilmə, metro ilə gəlib, maşınla gəlib, amma ən azından bizə qonaq gəlib. Biz neçə saniyədən sonra həmkarlarımızın biri ilə biz telesport zal rubrikasında idmandan danışacaq. Özü də elə bir həmkarımızdır ki, bizimlə eyni anda paralel vaxtda efirdə olur. Qonşu kanalda. Amma buna baxmayaraq vaxtını gəlib bura sərf eləyib bizim üçün. Və dediyimiz kimi, artıq studiyamızda siz Pərvin Əskərlini görürsünüz. Bizim gözəl həmkarımız, həm xəbər aparıcısı, həm də səhər aparıcısı olaraq ATV kanalının aparıcısı. Təşəkkür edirəm dostlar, minnətdaram. İlk öncə istərdim ki, bizim hal-hazırda ekran qarşısında tamaşaçılarımızı salamlayım. Çünki bilirəm ki, siz artıq salamlaşmışsınız. Bəli. Hər zaman olduğu kimi, hər səhər olduğu kimi mən də istəyirəm. Dəyərli izləyicilərimizi bugün təbrik edeyim, elə özümüzü də. Bizim izləyicilərimizə də təbrik düşür əslində. Çünki hiss olunur ki, peşə bayramımızdır. Özünü rahat hiss edirəm. Bugün yəqin ki, sizin özünüz yoxdur, yox Pərvin. O zaman tamaşaçılar səhv salmayın. Azərbaycan televiziyasındasınız. İçimiz aparaq, gəlin belə. Bugün yəqin ki, səhər efiriniz yox idi, yox? Təbii ki, yox, burada ola bilməzdim. Elə buradan digər qonşu kanallarda hal-hazırda tamaşaçılarımızı salamlayan həmkarlarımız da salamlayır. Biz getdik, Lara, biz getdik, aparaq. Yox, yox, getməyin, gəl bura, Tofiq, getmə. Artıq susuram. Xoş gəlmişsən bir də və bizə rubrikalar var, müxtəlif rubrikalar var. Biz səninlə bax gəlmişik hal-hazırda bizim idman görüşəmizə. Sən o idman eləyən insanlar kateqoriyasındansa, o deyil, siz idmanı məşğul olanlardansınız mı? Məncə olanlardandır, çünki çox fit görsənir Pərvin xanım hər zaman. Nə yalan deyim, yəni idman artıq illərdir həyatımdadır, çıxartmamışam, yəni çıxarda bilmirəm. Çox sevirəm idman eləməyi. Çıxmağa ehtiyac da yoxdur. Ehtiyac da yoxdur. Mən düşünürəm ki, siz hər ikiniz də idmanla məşğul olursunuz. Tofiqə baxanda zaten bilinir. Səhər yox, səhər yox, ancaq gün ortalarım. Amma səhərin də özünün balaca idmanları var. Yəni, mümkün qədər düzdür, mən başa düşürəm. Səhər aparcılar üçün çətindir. Fitness kluba, fitness kluba getmək, yalan deyirəm, o qədər də vaxtım olmur. Evdə. Yəni, vaxt tutduqca. Amma mütləq eləyirəm. Yəni, çünki onsuz, məsələn, səhər oyandım, ən azından bir boyun hərəkətini mütləq eləyirəm. Üz mimik hərəkətlərini eləyirəm. Mütləq, çünki onlar lazımdır. Yəni, idman dedikdə ilk olaraq elə ağla o gəlmir ki, məsəl üçün, əl qol atmalıyıq. Biz daxiləndə özümüzü hazırlayamayıq. Çünki gəldiyimiz efir tamaşaçı bizdən enerji gözdür. Biz o enerjini vermək üçün bir stəkən suyum hər səhər mütləq olur. Mən onu da sizə su gətirəm. Gününüz necə başlayıb, Pərvin? Səhər oyandım, əgər həmin gün efirdə isə, belə bir şey var, biz səhər aparıcıları, mən düşünürəm ki, mütləq pozitiv olmalıdırlar. İstər həyatlarında nə olur olsun. O pozitiv enerjini sudan alalım. Minnətdara, çox sağ olun, su qədər ömrün olsun, Tofiq, minnətdara. Çox sağ olun. Bəli. Bu suyu mütləq, səhər durdum, mütləq suyu içirəm. Bunu Yaponiyalı mütəxəssislərinə işitmişdim. Artıq 10 ildir ki, hər gün bunu edirəm. Efektini görürsən. Mən işitmişəm ki, 4-5 stəkan içə bilərsən. Yalan deyirəm, 4-5 stəkan yox, 1-2 stəkan. Yəni, bunun ikisini içə bilərəm. Yəni, bunu içərəm. Sonra bu boyun hərəkətlərini mütləq eləyirəm. Bilmirəm burada. Göstərim indi qeyim uyğun olmazsa da sadəcə olaraq. Bu sağa və sola doğru, ən azından bir 10 dəfə. İndi bunu Və əksinə. Ona qədər sayırıq. Xəbərləri qabaq eləyirsən. Ona qədər sayırıq. Xəbərlər olacaq. Bəzən studiyada da olur, Tofiq, bəzən. Çünki bizim xəbərdə də gərgin rejimdir. Yəni, özünüz bilir ki, hər saat başı efir xəbər. Bu studiyada biz onu təqdim edin, yəni tamaşaçı qarşısında ən azından bizim oturuşumuzda da təsir edir. Həm də o statik məsələ var da, sən çox belə dura bilmirsən. Elə bu səhər siz burada gəlib belə gümrah vəziyyətdə durmaq üçün düşünürəm ki, ən azından bir-iki hərəkət eləyirsiniz. Çünki xəbərlərdə elə olur ki, xəbərlər uzanır. Mənim hərəkətlərim rayal arxasında olur. Rayal arxasında. Az əvvəl eşitdim, çox gözəl, çox gözəl. Çox istedadlı aparıcılarımız, yalnız əziz tamaşaçılar burada sizə səhəri, sabahınız xeyir olsun demirlər. Onlar həmçinin yaradıcı insanlardır, Lalədir, Tofiqdir, Reşaddır, Saidədir. Bugün tərif edə bilərsən bizi. Bugün bizi tərif edirlər dostlar. Pərvin, qidalanma necə? Sağlam qidalanırsa, yoxsa elə nə gəldi, yeyirsən, yəni baxmırsan, belə bir şey deyəm, mən şükür eləyirəm ki, yaxşı ki, mənə elə bir, belə deyək, bədən quruluşunda deyirəm ki, mən özümə qadağa qoyum ki, bunu yeməyim. Yəni, bu demək ki, sən kəngəldə yeyirsən, başda yeyirsən, yağlı doğmalarda yeyirsən, çox rahat çəkildim.
deyiləm. Yəni elə görünür ki, deyiləm. Çünki hər bir şey yeyirsən. Bəli, danışırlar ki, bu gün bir dilim çörək yeyəcəm. Dietoloqum deyib ki, bunu yeməliyəm ancaq. Mən o insanlara çox təəccüblənirəm. Mən onu elə bilmərəm. Paxıllığınız olur. Yox, mən çəkəyin ötərim kimi. Lalə məndən də incədir. Yəni bizdə bir family görüşəsi var. Lalə orada heç nə yeyir. Hamısını mən yeyirəm. Mən efirdən sonra yeyirəm. Çox maraqlıdır. Çox kökəm. Yəni onların hamısının göstəricisidir. Amma sənin dediyin kimi idman hərəkətləri olmasa bəlkə də mən çoxdan olmuşdum. Olmuş, bəli, bəli. Həm də siqaret də çəkmirəm, amma yenə də arıqam. Bax, ən əsası, sağlam həyat tərzi. Siqaretsiz həyatdır ən əsası. Çünki birinci növbədə o bizim sağlamlığımızı güclü şəkildə zərbə altında qoyur. Sağlam olmaq istəyirsinizsə, bizim istedadlı həmkarımızdan nümunə götürün. Bax, o bugün onu nümayiş etdi və bu haqda dedi. Mən sənə təşəkkür edirəm. Çox sağ ol ki, bugün gəldin bizim efirimizə. Mən sizə təşəkkür edirəm. Bugünkü günümüz daha fərqli açıldı. Tamaşaçılarımızı. Fərqi yoxdur, əziz tamaşaçılar. Hansısa kanalın belə deyək, aparıcıları olmağımızdan asılı deyil. Məkan, zaman fərqi yoxdur. Biz həmrəyik və hər zaman, hər səhər sizə salamımızı ayrı-ayrı məkanlardan desək də, bax, biz hər zaman belə həmrəy olaraq sizin qarşınızda olacaq. Hər iki kanalımızda da Azərbaycan kəlməsi var da, biz həm də birləşdirən məkanlardan biridir.